Ölkə ərazisində isti hava şəraitindən sonra qəfil düşən şaxtaların kənd təsərrüfatına təsirsiz ötüşməyəcəyi gözlənilir. Düzdür, bu şaxta və qardan xeyir görənlər də olacaq. Problem daha çox tumurcuqlayan və gül açan meyvə ağaclarına aiddir. Mütəxəssislər xəbərdarlıq edir ki, yenidən qar yağacağı halda bu kənd təsərrüfatının faciəsi ola bilər. Havaya bel bağlamayıb qabaqlayıcı tədbir görülməlidir. Yəni bu el eləməyən ki, bizdə bax bu ərazidə ilə bir asfalt xaraş olubdu, qabaqcası şey açdı, indi üzrə devri keçibdir, bunu apara bilər. Uzun illərdir Şəmkirdə təsərrüfatla məşğul olan fermer Elbar Zeynalov bu il bağından daha çox meyvə toplayacağını ümid edirdi. Amma qəfil şaxda məhsuldarlığa əks təsir göstərməsi indi onu məyus edir. Gözəlməz qar əsasən çiçəkləyən çərdəkli meyvələrə zərər vurub. Taxılçılıq və tərəvəzçilik üçün əslində qarın yağması nə qədər göydən düşmə sayılırsa, əri, şaftalı, gavalı kimi tez çiçəkləyən ağaclar və üzüm üçün bu iki qat zərər deməkdir. Biz tövsiyə edirik ki, fermerlərə, sesaçılara müxtəlif budama sistemini tətbiq etsinlər hava temperatur dəyişəndən sonra yatmış tumurcuqları oyatmaq üçün. Bunu biz tətbiq edirik, xüsusi budama sistemi var. O sistemi tətbiq etməklə biz meyvə bağlarında müəyyən dərəcədə, əgər çox vurmuşsa çiçəkləri, müəyyən dərəcədə məhsulu bərpa edə bilərik. Kənd Təsərrüfatı Nazirliyi də yağın qarın bölgələrdə məhsuldarlığa mənfi təsir göstərdiyini təkzib eləmir. Nazirlikdən verilən məlumata görə qar əsasən şimal və qərb zonasında tez çiçəkləyən çəldəkli ağaclara ziyan vurub. Alma armud ağacları isə hələ ki çiçək açmadığından onlarda fəsad yoxdur. Milli Hidrometeorologiya Departamentindən verilən xəbərə görə ötən gün ərzində ölkə ərazisində havanın temperaturu iqlim normasından 6 dərəcə aşağı olub. Aran rayonlarda 0-6 dərəcə isti, dağlıq rayonlarda isə 3-10 dərəcə şaxta müşahidə olunub.